Azərbaycanın neft məhsullarının ixracından gəlirləri kəskin artıb. Dövlət Gömrük Komitəsinin məlumatına görə bu ilin yanvar ayında ölkəmiz 32 milyon 208 min dollar dəyərində neft məhsulları ixrac edib. Azərbaycanın ixrac etdiyi neft məhsullarının dəyəri 2025-ci ilin müvafiq dövrü ilə müqayisədə 68,3%, həcmi isə 7,4% çox olub. Qeyd edək ki, Azərbaycanda neft təməli 1953-cü ildə qoyulmuş Heydər Əliyev adına Bakı Neft Emalı Zavodunda emal edilir. Zavod Respublikanın neft məhsullarına olan tələbatını tam ödəyir. Azərbaycanın polietilen ixracı artıb. Dövlət Gömrük Komitəsinin məlumatına görə bu ilin yanvar ayında Azərbaycandan polietilen ixracı 1,5 dəfə artaraq 8 min tondan çox olub. İxrac olunan polietilenin dəyəri isə 7,7 milyon dollar təşkil edib. 2025-ci ilin eyni dövründə 6,1 milyon dollarlıq polietilen ixrac edilmişdir. Xatırladaq ki, polietilen Sumqayıt Kimya Sənaye Parkında Sokar polimer layihəsi çərçivəsində yüksək sıxlıqlı polietilen zavodunda istehsal edilir. Zavod gündəlik 330, illik 120 min ton istehsal gücünə malikdir. Məhsulun 25% daxili bazar, 75% isə ixrac üçün nəzərdə tutulub. Bu ilin yanvar ayında Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən daşınmaz əmlak üzərində 31.020 mülkiyyət hüququ qeydiyyata alınaraq çıxarışla təmin edilib. Qeydiyyata alınan mülkiyyət hüququnun 5594-ü, yəni 18% ilkin, 82% təşkil etməklə 25426-sı isə təkrar qeydiyyatın payına düşüb. Ötən ay 6420 fərdi yaşayış və bağ evi, 7338 mənzil, 16184 torpaq sahəsi, 271 qeyri-yaşayış binası, 754 qeyri-yaşayış sahəsi, 47 əmlak kompleksi və 6 çoxmərtəbəli yaşayış binası üzərində mülkiyyət hüququnun dövlət qeydiyyatı aparılıb. Bu dövrdə qeydiyyata alınan mülkiyyət hüquqlarının 7562-si Bakı şəhərinin, qalan hissəsi isə bölgələrin payına düşüb. Mənzilinin sənədi olmayanlar üçün vacib xəbər var. Nazirlər Kabineti daşınmaz əmlak üzərində hüquqların dövlət qeydiyyatı üçün sənədlərin qəbulu, yoxlanılması və verilməsinin prosedur qaydalarını təsdiq edib. Yeni qaydalara əsasən təqdim edilən sənədlərlə torpağın kateqoriyası dövlət torpaq kadastrına uyğun gəlmədikdə, qeydiyyat orqanının vəzifəli şəxsləri tərəfindən 15 iş günü müddətində yer quruluşu sənədlərinin təhlil yolu ilə araşdırma aparılmalıdır. Yəni, vətəndaş daşınmaz əmlakının qeydiyyata alınması ilə bağlı müraciət edən zaman qeydiyyata məsul olan dövlət qurumunda məlumat fərqli olarsa, o zaman dəqiqləşdirmə işini dövlət qurumu həyata keçirməlidir. Xəbərkarlarda dövlət qurumu vətəndaşın müraciətində olan məlumatla özünün məlumatları uyğun gəlmədikdə təbii ki, qeydiyyata alınmaqdan imtina edirdi. Amma yeni qaydalara əsasən 15 iş gündən çox olmama şərti ilə dövlət qurumu həm məlumatları dəqiqləşdirməlidir və dəqiqləşdirdikdən sonra əgər həmin əmlakın qeydiyyata alınması mümkünsə, həmin əmlakın qeydiyyata alınması ilə bağlı qərar verməlidir. Bu zaman təbii ki, həm torpaq, həm də daşınmaz əmlakın qeydiyyata alınmasından gedir. Bu baxımdan yeni qaydalar daşınmaz əmlakın qeydiyyata alınması sahəsində proseduraların sadələşdirilməsinə, sənədsiz evlərin qeydiyyatı prosesinin sürətlənməsinə və vətəndaşlarımızın mülkiyyət hüquqlarının daha yaxından qorunmasına, tanınmasına imkan verəcək. Bu il Azərbaycan iqtisadiyyatında artım tempi sürətlənəcək. Beynəlxalq Sığorta və Aktivlərin İdarə Edilməsi şirkəti olan Alyans Qrupun hesabatına görə iqtisadi artım dinamikası 2025-ci ildə bir əvvəlki 4,1%-dən təxminən 1,6%-ə qədər yavaşlayıb. Bununla belə təbii qaz ixracının və qeyri-neft sektorunun genişlənməsi hesabına artımın 2026-cı ildə 2,6%-ə qədər yüksələcəyi proqnozlaşdırılır. Qazaxıstanda ekoloji avtomobil və aviasiya yanacağı istehsalı zavodu inşa ediləcək. Qazaxıstan hökumətinin yaydığı xəbərə görə Qazmunayqaz Milli Şirkətinin Amerikalı tərəfdaşlarla əməkdaşlığı çərçivəsində zavodun tikinti layihəsinin həyata keçirilməsinə başlanılıb. Bu, MDB məkanında ilk belə zavod olacaq. Zavodun istehsal gücü 50 min ton yanacaq, investisiya qoyuluşu isə təxminən 200 milyon dollar təşkil edəcək. 2003-cü ildən sonra ilk dəfə olaraq London, Şanxay və New-York birjalarında misin fiziki ehtiyatları 1 milyon tonu keçib. İlin əvvəlindən isə ehtiyatlar 300 min ton artıb. Buna görə də Reutersin ekspertləri yaxın vaxtlarda dünya birjalarında qiymət artımı gözləmirlər.
Hesab olunur ki, ehtiyatların kifayət qədər olması spekulyasiya risklərini minimuma endirir. ABŞ hökumətinin yayda saf mis idxalına rüsum tətbiq edəcəyindən ehtiyatlanan treyderlər New York birjasında böyük ehtiyat yaradıblar. Ötən il ölkəyə 1,5 milyon ton mis idxal edilib. Bu da illik əsasda 600 min ton çoxdur. London və Şanxay birjalarında da ehtiyatlar 100 min tonlarla ölçülür. Misə qlobal tələbatın azalmasına səbəb Çində istehsal tempinin zəifləməsidir. Bundan başqa fevralın 17-sindən martın 3-ədək davam edən Çin yeni ili iqtisadi fəallığın ciddi şəkildə azalmasına səbəb olur. Bu da qlobal bazara təsirsiz ötüşmür. Kriptovalyuta bazarında son sutku ərzində Bitcoin-də ucuzlaşma müşahidə edilsə də, digər aktivlərin dəyəri artıb. Bitcoin 436 dollar geriləyərək 68.325 dollarda qərarlaşıb. Ethereum isə müsbət dinamika nümayiş etdirərək 0,4% artımla 1990 dollara yüksəlib. Binance Coin-də isə daha çox 1,2%-ə yaxın artım olub. Ekspertlər bazardakı qarışıq mənzərəni qlobal maliyyə bazarlarında riskə münasibətin dəyişməsi ilə izah edirlər.